Herkese salam kızlar, kanalıma hoş gelmişsiniz. Bugünlere sizlere ev şəraitinde asan ve ucuz başa gelen bir tonik hazırlayacağım. İnanın ki bu tonik hiç de satın alma toniklerden geri kalmır kızlar. Tek bir şey pistir ki bu toniki uzun müddət saxlamaq olmaz. Çünkü içinde koruyucu maddeler katılmır diye uzun müddət saxlamaq olmur. Yani bir hafta istifadeye bəhs edir ancak. Bunun için bize lazımdır çoban yastığı, lavanta, badam yağı. Badam yağı yani olmasa da olar. Sizin evinizde hansı yağdan varsa, yani istesiniz Y vitamini de katabilirsiniz. Ve kızlar bir de portakal. İlk önce ne inirik? Bir stekan götürürük ve çaylarımızdan hərəsindən bir qaşıq götürürük. Kızlar, tonik istifadə etmək vacibdir. Nəyə görə? Çünki üzümüzü yuyuruq, adi suyla belə yusaq, suyun tərkibi bilir, heç bilmirik nədir, yəni tərkibində xlor olur. Bu da üzdə qalır və dərimizə ziyan verir. Və üz yuma geli ilə yuyuruq. Nə qədər suyla durulasaq da üzümüzdə o gelin qalıntıları qalır. Yəni üstlərindən tonik ilə keçməsək, bunlar getdikcə zamanla dərimizə ziyan vura bilər. Qızlar, bir qaşıq lavanta döktüm. Və ramaşka. Qızlar, bunu istəsəz açıb tökə də bilərsiniz, istəsəz paket halında da ata bilərsiniz. Toz halında olduğu üçün mən bu cür paket halında atıram, yəni süzməyi asan olsun deyə. Bir paketdə ramaşka, çoban yastığı bilərsək. Və kızlar, portağalın isə bizə lazım olacaq qabığı. Mən qabığından biraz götürüm. Ancaq qabığı lazımdır kızlar. Bu qədər bəs edər. Portağalın da qabığı kızlar C vitaminidir. Eğer alma imkanınız yoxdursa, kızlar toniki, bu cür evde hazırlayıb istifadə edə bilərsiniz. Yəni, heç də satın almalardan geri kalmır. Dediyim kimi, əsas pis cəhəti odur ki, uzun müddət yəni, saxlamaq olmur. Gərək tez-tez təzəliyib yeniləyəsiniz. Bu cür nazik-nazik doğrayırıq. İstəsəz, kızlar sürtkəcdən də keçirə bilərsiniz. Bu normal dərilər üçün olan tonikdir, onu qeyd edim kızlar. Yağlı dərilərə başqa cür tonik hazırlamaq olur, yəni ləkəli dərilər üçün başqa. Bu ancaq normal dərilər üçün. Bu cür kızlar. İndi bunun üzərinə ocağın üstdən qaynaya-qaynaya çaydandan su tökürük və ağzını örtüb qoyuruq dəmlənməyə. Bu dəmlənir və su qayıdıb öz-özünə, yəni soyuyub, tam soyuyandan sonra biz onu istifadə edəcəyik. Mən indi gedim bunun üzərinə qaynamış su töküm və ağzını örtüm dəmlənsin, ondan sonra videomuzu davam edərik. Artık dəmləməmiz hazırdır, soyuyubdur. Demək olar ki, bir saata yaxın vaxt keçdi və artık hazırdır. Əvvəlcə içərisindəki çoban yastığını çıxarıram. Biraz sıxıram ki, içərisində olan tam özünü suya versin. Bunları çıxarıram, kızlar, sonra da süzəcəyim. Mühteşem bir tonikdir kızlar. İyi, əla. Çok güzel iyi gəlir. Mən çoban yastığını tek başına da dəmləyib istifadə edirəm üzümə. Nəticəsi mükəmməldir. Həm ziyansızdır, həm qızaran üzləri
çok qəşəng qızartıları götürür. Həm üzü artıq kirlərdən azad edir. Qızlar, məndə bu cür süzgənc var. Bundan çalışacağım süzüm. Belə qızlar. İndi nə edirik? Görürsünüz ki, içərisində biraz bulanıqlıq kimi var. Çay qalıntıları falan. Ona görə də biz bunu hardasa 10-15 dəqiqə bu cür dinləndiririk ki, tam dibinə çöküntü versin. Ondan sonra isə tonikimizi bir qab götürüb ona boşaldacaq. İndi gözləyək, biraz tonik dibinə çöksün. Qızlar, artıq 10 dəqiqəyə yaxın vaxt keçdi. Düzü çox da gözləməyə hövsələm çatmadı. Yəni, artıq hazırlamaq istəyirəm. Dibini saxlayaraq başqa bir təmiz stəkana tökürsünüz. Çöküntüsü dibində qalır. Və belə, möhtəşəm tonikimiz demək olar ki, hazırdır. Və bir dənə qab götürürsünüz. Məndə bu duş gelidir. Təmiz-təmiz yumuşam, içini spirtləmişəm. Ondan sonra isə indi tonik qabı kimi istifadə edəcəyim. Boşaldırıq bura. Bu cür qızlar boşaltdım tonik qabına. Bunun üzünü soysaydım daha yaxşı olardı. Və qızlar, bura hər hansı bir yağ, evdə hansı varsa sizdə. Məndə badam yağıdır, həm də dərim quruya meyillidir. Yəni, əslində normal dəridir, ancaq tez quruyan. Yəni, üzü qurudan nəsə gel falan istifadə etdikdə dərim çox tez quruyur. Ona görə badam yağı, 10 damcı badam yağı istifadə edirəm. Əgər dəriniz səpkiyə meyillidirsə, çay ağacı yağı istifadə edə bilərsiniz. Və ya lavanta yağı varsa onu, kokos yağı varsa onu, yəni 10 damcı. Limon yağı varsa onu, yəni baxır dəri tipinizə. 1, 2, 3. Biri düşürmə. 6, 7, 8, 9. 10 damcı qızlar, 10 damcı bəs edir. Bu toniki qızlar yeni yetmə qızlarımız da istifadə edə bilər. Çünki içərisində heç bir qatqı olmayan, dəriyə zərər verməyən bir tonikdir. Yəni, arxainlıqla öz yeni yetmə qızlarınıza da hazırlayıb istifadə etdirə bilərsiniz. Möhtəşəm tonikdir qızlar. Həm ziyansızdır, həm büdcəyə uyğundur. Sevərək istifadə edəcəyinizi düşünürəm. Belə qızlar, videonu bəyəndiyisəniz hər zamanki kimi bəyən butonuna basmağı və yorum yazmağı da unutmursunuz. Videoda əgər nə isə düzgün başa sala bilməmişəmsə, şərhlərdə suallarınızı verə bilərsiniz. Çalışdığım qədər hər birinizə cavablandırıram. Sağ olun qızlar, hələlik.